Azərbaycan DTX-ının dekabrda yaxaladığı erməni terrorçuların yaxınları Şirak əyalətində yolu bağlayıb. Axaraz erməni mediasına istinadla xəbər verir ki, aksiyaçılar Gümrü, İrəvan, o cümlədən Aşotsk və Vanadzor yolunu bloklayıblar. Onlar bildiriblər ki, tələbləri birdir, doğmalarının geri qaytarılması. Qeyd edək ki, 10 noyabr bəyanatından sonra Şirakdan Azərbaycanın Qarabağ bölgəsinə gələn erməni silahlıları DTX-ın antiterror əməliyyatı nəticəsində ələ keçiriliblər. Xatırladaq ki, ötən gün Rus sülh məramlılarının rəhbəri Rüstəm Muradov Azərbaycandan Ermənistanın hərbi əsir, Azərbaycanın isə qanunsuz silahlı birləşmə üzvü və terrorçu saydığı şəxslərdən bəzilərini özü ilə Bakıdan aparacağı barədə məlumat yayılmışdı. Ermənistan hökuməti tərəfindən yayılan məlumat son anda yalan çıxdı. Məlum oldu ki, Erebuni hava limanına enən təyyarədə Rüstəm Muradovdan başqa heç kim yoxdur. Azərbaycan məsələ ilə bağlı məlumat verməyib. İlkin ehtimala görə Ermənistan son anda danışıqları pozduğuna, Qarabağda minalanmış ərazilərin xəritəsini vermədiyinə və hazırda Qarabağda saxladığı qanunsuz silahlıları çıxartmadığına görə razılaşmadan imtina edilib.